Ətrafa dağılan ev əşyaları, tələm-tələsi yığılmış pal-paltar. Yağışlı havada küçədə dərs hazırlayan uşaq. Çarəsizcə dağılan evinin əşyalarına baxan ata. Atıblar veşlərimizi kölə, evin yarısını kəsməsini bağlayıblar. Bu, Nəsimi rayonu Ağadaş Qurbanov küçəsi 5-9 ünvanında yaşayan 4-cü gündür küçədə gecələyən bir ailənin mənzərəsidir. İddialarına görə hansısa tikinti şirkəti adlarını belə bilmədikləri bir MTK onların əşyalarını özlərindən xəbərsiz çölə atıb, evlərinin qapısına möhür vurub. 4 gündür küçədə gecələdiklərini iddia edən Şahbazovlar ailəsi bütün təfərrüatı Xəzər xəbərə danışdı. Evdə olmamışıq, bütün əşyalarımızı çıxardıblar, atıblar çölə. Biz evdə olmamışıq. Nə anam olub, işığımızı kəsiblər, getmiş işığı açmağa. Gələndə gördüm ki, evi dağıdıblar, bütün əşyalar. Götürüb hamısını həyətə töküblər. Yarısını kravatı zada atıblar dama, əşyaları töküblər orada, yağış yağıb bütün pis günə qoyub. Qalan əşyalarımız da burada yağışın altında. 4 gecədir mən küçədəyim. Şikayətçi iddia edir ki, 25 ildir bu ünvanda yaşayırlar. Evlərinin bir hissəsinin sənədləri qaydasında olmasa da, onlara bugünə qədər evdən çıxmaq üçün heç bir tələbnamə ilə müraciət edilməyib. Obşu bir yerdə onların əlavəsi 85-dir, ümumi 108 olmalıdır. 9 kvadratının var. Bəs qalanı? Qalanını vermirlər bizə. Mamanda JEK-də 12 il işləyib, müqavilə bağlayıb ki, mən sizə evinə təmin eləyəcəm. Müqavilədə elə göstəriblər. Evinə təmin eləyən qurumda icra hakimiyyəti. İcra hakimiyyəti deyir, mənim evim yoxdur. Yaşayırıq. Heç kimin də özəl mülkü deyil, dövlətindir. 10 baş ailə, 4'ü uşaq, 4'ü qadın, 5'i qadın. Harada küçədə qalmalıyıq. Ev sakini Esmira Şahbazova deyir ki, bu 4 gündə onların halını heç kim gəlib soruşmur. Xəstə atası, anası, körpə balaları ilə soyuğun yağışın altındadır. Gəlib gedən də qəribə baxır. Yaxşı bir ailədirlər, zəhmətkeş bir anadır. Nə bayırda qalsın, nə bir əziyyət çəkirlər, körpə uşaqla, bir dəstə xızanla. Nə bilim, deyib ürəyim yanır. Həqiqətən dünən onları belə gördüm, mən rayona getmişdim, kendim onları gördüm, mən çox ürəyim yandı. Neçə gündür küçədədirlər? 4 gündür. Ayın 14'ünde. Məsələ ilə bağlı Nəsimi rayon icra hakimiyyətinə müraciət etdik. Qurumdan Xəzər xəbərə bildirildi ki, həmin ünvanda dövlətin balansında olan qeyri-yaşayış sahəsi qonşuluqda yaşayan sakin tərəfindən ara divarı sökülərək zəbt olunub. Ona dəfələrlə rəsmi xəbərdarlıq olunmasına baxmayaraq, qanunsuz daxil olduğu qeyri-yaşayış sahəsindən çıxmayıb. Balans saxlayıcı təşkilat tərəfindən məhkəməyə müraciət olunaraq, həmin sakinin özbaşına daxil olduğu sahədən çıxarılması ilə bağlı qətnamə qəbul edilib. Məhkəmə qətnaməsinin icrası aidiyyatı qurum tərəfindən təmin olunub. Nigar Polad, Aydın Bayramov, Kəmal Əli Muradova, Xəzər xəbər.